Mənə aydın olmayan bir şey ki, nəyə görə Versalağlı MMC Azərbaycan Respublikası qanunlarını pozur və Azərbaycan Respublikası vətəndaşını saymır, sorusuna cavab vermir. Kanalımıza müraciət edən Coşkun Yunusov bildirir ki, o 2011-2021-ci illərdə Versalağlı MMC-də işləyib və şirkətdə baş vermiş qanunsuzluqlara susmadığı üçün işdən çıxarıldığını deyir. Əlavə edir ki, iş günlərində əlavə işləsə də ona ödəniş edilməyib və şirkətdə vergilərdən yayınma hallarının olduğunu bildirərək, şirkət barəsində araşdırma aparılmasını aidiyyatı qurumlardan xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mən Yusuf Coşkun Eyvazoğlu, 2011-2021-ci ildə Versalağlı MMC-də müxtəlif vəzifələrdə işləmişəm. İşlədiyim devirdə Versalağlı'da gördüyüm qanun pozuntuları və haqlarımın tapdalanmasına görə dəfələrlə rəhbərliyə müraciət etmişəm. Ona görə də 2021-ci il yanvar ayının 6-sında qərəzli olaraq məni ixtisarla işdən kənarlaşdırdı. Bugün bu müraciətimi birbaşa Versalağlı rəhbərliyi və təsisi Aydın Talıbov edirəm. Aydın müəllim, mən dəfələrlə sizə, digər rəhbərlərə, şirkətin mail ünvanına yazılı müraciət etmişəm. İşlədiyim devirdə, qeyri-iş günləri işlədiyim günlərin əmək haqqısı, son hesabımın hesablanıb verilməsində qeyri-rəsmi aldığım əmək haqqının hesablanmaması, işlədiyim devirdə ezamiyyət xəstəliyimin verilməməsi və 2020-ci il may ayının 12-si mənim məlumatım olmadan vəzifəmi mənə demədən qanunsuz olaraq aşağı salınması haqqında dəfələrlə sizə sorğu göndərmişəm. Artıq 2 ilə yaxındır ki, mən sizə göndərdiyim sorğulara cavab ala bilmirəm. Səbəbin çox xahiş edirəm, açıqlayasınız. Mənə aydın olmayan bir şey ki, nəyə görə Versalağlı MMC Azərbaycan Respublikası qanunlarını pozur və Azərbaycan Respublikası vətəndaşını saymır, sorusuna cavab vermir. Mən 10 il Versalağlı şirkətində işləmişəm. Ona görə də bugün oradan olan sorğularımı Versalağlı şirkətindən tələb edirəm. Başqa haradan tələb eləmələm, aydın müəllim? Çox xahiş edirəm. Aidiyyatı qurumlar, bu videoya baxandan sonra lazımı tədbirlər görsün. Cənab Prezidentimiz dəfələrlə çıxışlarında vurğulayıb ki, qanun pozanlar haqqında məlumat verin. Artıq mən neçə aylardır məlumat verirəm Versalağlı MMC-nin qanun pozuntusu haqqında. İşlədiyim devirdə qeyri-rəsmi və rəsmi aldığım əmək haqqlarla bağlı. İkili standartda əmək haqqı almışıq. Qeyri-iş günləri işləmişik. Ezamiyyət xəstələrimiz verilməyib. Ola bilər Versalağlı MMC deyər ki, yox, ezamiyyətdə olmayıb, qeyri iş günləri işləməyib. Bununla bağlı bizim rəhbərliyimizə verdiyi tapşırıqlar, WhatsApp yazışmalarımız var. Qeyri iş günləri işə çıxmamızla bağlı. Hər gün əraziyə gedib, ərazidə şəkil çəkib göndərməyimizlə bağlı. Bütün WhatsApp yazışmalarımız var. Çox xahiş edirəm dövlət orqanlarından. Bu məsələ araşdırılsın. Qeyri-rəsmi əmək haqqı verilməsi ilə bağlı vergidən yayınmalar var. Bunun niyə maraqlı deyirsiniz dövlət orqanları, vergi mühərtişliyi? Niyə gedib araşdırıb dövlətə dəyənmiş ziyanı geri qaytarmaq istəmişsiniz? Səbəb nədir? Bir daha Versalağlı şirkətinin təsisi və rəhbərlərindən tələb və xahiş edirəm. Göndərdiyim sorğuları cavablandırın, qanunları pozmayın, Azərbaycan vətəndaşına hörmətsizlik etməyin. Qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 məsuliyyət daşımır və qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.